Salam, hər vaxtınız xeyir. Kanal 13 İnternet Televiziyasının efirində Kamran Mahmudovun təqdimatında aktual verilişinin növbəti buraxılışına baxırsınız. Bugünkü qonağımız Respublikaçı Alternativ Hərəkatının İdarə Heyətinin üzvü hüquqşünas Erkin Qədirildir. Erkin bəy, xoş gəlmişsiniz studiyamıza. Xoş gördük. Erkin bəylə, biz Real Hərəkatının sədri İlqar Məmmədovun son məhkəmə prosesi barəsində danışacağıq. Erkin bəy, gözlənti çox idi ki, İlqar Məmmədov azadlığa buraxıla bilər, amma baş vermədi. Sizcə niyə? Gözləntilərlə bağlı öncə deyim, gözləntilər etiraf edirəm, var idi. Xüsusilə ailəsində, dostları, tanışları arasında, realın üzvləri arasında da var idi. Amma İlqar Məmmədovun özü bunu gözləmirdi. Daha doğrusu, yəni, buraxılacağını gözləmirdi. Bizə də bunu dəfələrlə demişdi. Mən də açığı hər zaman üzvlərimizə demişdim ki, yəni, boş yerdən ümidlənməyək, ümumiyyətlə siyasətdə ümidi ziyanlı sayıram. Amma normalda, yəni, gözlənti normal idi, yəni ki, buraxa bilərlər. Çünki həqiqətən ilk gündən İlqar Məmmədovun həbsi həm qanunsuzdur, həm ədalətsizdir. Və o, Avropa İnsan Haqları Məhkəməsinin də 22 may 2014-cü ildə qəbul etdiyi qərarında da deyildiyi kimi, bu həbs İlqar Məmmədovu seçkilər öncəsi susturmaq üçün edilmişdi. Bu yeganə məqsədi bu idi. Ona görə, əlbəttə ki, bir halda ki, həbs qanunsuzdur və ədalətsizdir, həmin adamın həbsdə qalmasını əsaslandırma mümkün deyil. Ona görə, hər an onun buraxılacağını gözləmək də normaldır. Amma sırf siyasi təcrübə baxımından, əlbəttə ki, İlqar Məmmədov başına gələnləri içərdən çox yaxşı bilirdi. Hətta bizim xəbərimiz olmayan faktlar var ki, İlqar onu bilir. Ona görə İlqar içərdə ola-ola yaxşı bilirdi ki, bu proses haradan başlayıb, hara gedir. Biz də təbii ki, bunu anlayırıq. Ona görə biz buna siyasi proses kimi baxırıq. Artıq bu məhkəməlikdən çoxdan çıxıb, bunun heç bir hüquqi izahı yoxdur. Ona görə sırf iqtidarda olan köhnə nəsillə və müxalifətdə yaranmaqda olan yeni nəsil arasında bir qarşı durma kimi görürük. Heç bir hüquq əsası yoxdur deyirsiniz, amma məhkəmə prosesi, məhkəmə özü nə əsas gətirdi? Son məhkəmə. Son məhkəmə sadəcə olaraq... Yəni, qərar açıqlandı. Son məhkəmə çox uzun bir qərar oxudu. Az qala saat yarım çəkdi hökmün oxunması. Əvvəlki qərarı qüvvədə saxladığını elan elədi. Avropa İnsan Haqları Məhkəməsinin İlqar Məmmədovun işində qərarını keçərli olmadığını saydı. Burası bir az parodik, karikatur bir səhnə idi. Qeyd etdi ki, Avropa İnsan Haqları Məhkəməsi milli hakimiyyət orqanlarına göstəriş verə bilməz. Əslində, Avropa İnsan Haqları Məhkəməsi özü dəfələrinin öz qanunlarında bunu deyib, amma bunun konteksti tamam başqadır. Bunun tamam başqa məsələlərə aiddir. Bununla belə Şəki Apellyasiya Məhkəməsi daha öncəki qərarları qüvvədə saxladığını elan etdi və İlqar Məmmədovu nəinki azadlığa buraxmadı, hətta ona verilmiş cəzanın müddətini belə azaltmadı. Avropa İnsan Haqları Məhkəməsinin qərarını keçərli olmadığını hesab etdi məhkəmə. Şəki Apellyasiya Məhkəməsindən gedir söhbət. Və bundan başqa da Avropanın bir neçə dəfə İlqarla bağlı bəyanatları olub, onun dərhal azadlığa buraxılması tələbi olub. İndi bu nə deməkdir? Həm də bir tərəfdən də deyirsiniz ki, bu siyasi məsələdir. İndi bu nə deməkdir? Qərbə meydan oxumaq mı? Baxın, geri gəlmişkən unuttum, Avropa İnsan Haqları Məhkəməsinin qərarının bir hissəsində hökumət icra edib. Kompensasiya hissəsində? Bəli, axı, özdə qüvvəyə minən kimi. Bəli. Orada heç bir yubatma olmadı. Yəni, qərarın bir hissəsini icra edirsənsə, o bir hissəsini niyə icra edəmirsən? Maraqlı məsələdir. Yəni, bunun özü bir göstərir ki, iqtidarın münasibəti qərəzlidir və sırf siyasidir. İqtidar da bu işə məhkəmə işi kimi baxmır. Biz də açıqı bu işə məhkəmə işi kimi baxmırıq. Qaldı ki, Avropa İnsan Haqları, Avropa Şurasının Nazirlər Komitəsinin 5 qətnaməsi olub, Avropa Parlamentinin 2 qətnaməsi olub. Avropa Parlamenti, Avropa Birliyinin üzvüdür, biz ora üzv deyilik, ona görə hüquqi
baxımından o qərarlar həqiqətən keçərli deyil. Amma Nazirlər Komitəsinin qərarı hansı ki, Avropa İnsan Hüquqları Məhkəməsinin qərarlarına nəzarət edir, qətnamələr çox önəmlidir. Və Azərbaycan Respublikası Avropa Şurasının üzv dövləti kimi, Avropa İnsan Hüquqları Konvensiyasının iştirakçısı kimi və Avropa İnsan Hüquqları Məhkəməsinin yurisdiksiyasının altında olan bir ölkə kimi o qərarları icra etməlidir. Amma etmir. İndi bu qəribə meydan oxumaqdırmı, bəyan edirmi, bu biraz məcazdır. Mən indi razılaşa bilərəm. Yalnız qəribə yox, elə öz vətəndaşlarına, öz cəmiyyətinə meydan oxumaqdır. Çünki Avropa Şuranın üzvü olan bu iqtidar deyil ki. Avropa Şurasının üzvü olan biz ölkə olaraq orada üzvük, dövlət olaraq orada üzvük və oradakı öhdəliklər hamımızın payına düşür və oradakı haqlar hamımızındır. Ona görə bu eyni zamanda bizə meydan oxumaqdır, bu eyni zamanda ümumiyyətcə hüquqa qarşı getməkdir. Şəkə Apellyasiya Məhkəməsindəki o proses hüquqa ələ salmaq idi, onun başqa adı yoxdur. Budur yəni, əgər məcazlarla danışmaq istəyiriksə, belə deyərdim. Prosesdən dərhal sonra Real Hərəkatı bəyanat yaydı bu proseslə bağlı. Hakimiyyəti tənqidlə yanaşı daha çox eyni zamanda, belə deyək, qərb dairələrində bir hədəf alma vardı. Ən azından mənim başa düşdüyüm anlamda. Yəni, bu nə deməkdir? Həm bəyanatınız barəsində geniş açıqlama verin, həm də onlar niyə hədəf götürülüb, bunlar barəsində bir qədər açıqlama verin? Bəyanat bilirsiniz, yəni bəyanat mövqe sənədi deyil, bəyanat analitik yazı deyil. Bəyanat konkret hal üçün, konkret emosional vəziyyətdə bildirilən bir fikirdir, təşkilatın rəyidir. Yəni, o baxımdan biz Şəkə Apellyasiya Məhkəməsinin qərarından sonra artıq İctimaiyyətə məlum olan kiçik bir bəyanat yaydı. Qərblə bağlı orada yazılanlar çoxlarına görə yenidir və bu şərhləri biz hər tərəfdən alırıq. Nə oldu birdən-birə siz qərblə? Bu birdən-birə deyildir. Sadəcə olaraq biz qərb səfirləri ilə görüşlərdə, qərb diplomatları ilə, beynəlxalq təşkilatları ilə, təşkilatların rəsmiləri ilə görüşlərdə bunu hər zaman demişik. Bunun şahidləri də var. Onu ki, bunlar bilirlər bizim qərbə qarşı tənqidi yanaşmamızı. Onları iradları dəfələrlə bildirmişik. Nə ilə bağlı? Bu dəfə sadəcə olaraq bunu bəyanat şəklində, media açıqlaması şəklində etdik. O, biraz yeni gəldi. Əslində, anlaşılandır, amma bizim üçün bu yeni filan deyil və qərb də bilir bizim mövqeyimizi ondan bağlı. Mövqeyiniz nədir? Yəni, niyə qərbi hədəf götürürsünüz ki? Hədəf demirik, bir dəqiqə deyil. Tənqid olsun, yəni niyə tənqid edirsiniz ki? Mən istəyirəm ki, tamaşaçılarımız bilsinlər ki, əsaslandırasınız bunu. O bəyanatda deyilir ki, Azərbaycanda yaranmış vəziyyət, sivil toplumla baskılar, demokratik seçkilin olmaması, sistemin bu hala gəlməsində məsuliyyət payı iqtidarda olduğu kimi qərbdə də var. O baxımdan ki, qərb pərdəxası onları ilə, bazarlamaları ilə, çeşidli yardım və dəstək fəaliyyətləri ilə iqtidara, yəni bu ölkədə bu vəziyyətin yaranmasına şərait yaratmışdır. Məsələn, onda deyil ki, hökumətlə təbii ki, məhdaşlıq etməlidir, bir çox məsələ, enerji, təhlükəsizlik, bunlar heç kəs dammır, şübhə altına da almır. Amma bununla yanaşı bir qurban vermə var, yəni demokratiya və insan haqları kimi önəmli və hətta strateji bir məsələni başqa məsələlərə qurban verdilər və onun ziyanını çəkirik biz cəmiyyət olaraq. Biz bunu həmişə demişik özlərinə, çünki elan etdikləri dəyərlərə sadiqli yardıcıl olaraq göstərmirlər. Hökumətə bir söz deyirlər, bizə başqa söz deyirlər. Pərdəxası tam öz ölkələrinə qayıdıb tamamilə başqa söz deyirlər ya da heç demirlər. Yəni, söhbət qərb ölkələrindən gedir. Hə, tamam mı? Yəni, qərb deyəndə bir çaşqın yaxın. Təbii ki, Avropa Şurası var bunun, Avropa İnsan Hüquqları Məhkəmi, biz bəyək sadaladıq. Onu biz şübhə altına almıraq. Tamam mı? Yəni, o qərarlar var, biz onu təqdir edirik. Amma beynəlxalq təşkilatlarında siyasi rəyin formalaşması üzv dövlətlərdən asılıdır. Bax, həmin o üzv dövlətlər
həmin o beynəlxalq təşkilatların qərarlarının icra olunmasında elan etdikləri dəyərlərə sadiq olmadıqlarını göstərirlər. Çünki pərdə arxası ərər dövlətlər Azərbaycanla fərdi bazarlamasını yapır, kontraktını alır və işini görür. Belə də amma deyirlər ki, bəli, baxın, Avropa İnsan Hüquqları Məhkəməsi var, Nazirlər Şurası, Nazirlər Komitəsinin qətnamələri var, bundan məşğul olan təşkilatlar var. Tamam da, amma yəni o təşkilatları hərəkətə gətirən siyasi iradə fərdi dövlətlərdədir axı. Bəli. O fərdi dövlətlərin mövqeyi olmasa, o beynəlxalq təşkilatların qərarları deklarativ bir sənəd kimi qalacaq sadəcə olaraq. Bizim yəni iradımız, tənqidimiz bununla bağlıdır. Zaman-zaman tənqidlər səslənib, belə deyək, sivil toplum nümayəndələri tərəfindən, vətəndaş cəmiyyətinin üzvləri tərəfindən və partiyalar tərəfindən də bəzən səsləndirilib, amma həmin o deyilən o dövlətlərin buradakı nümayəndələri də özlərini belə əsaslandırırlar bu fikirlərini ki, biz burada sizin üçün təxminən belə, yəni təhrif edə bilərəm, məntiq budur. Sizin üçün dövlət qurası deyil, yəni siz istəyin, biz sizə dəstək verək. Bunlar... Yəni biz sizin yerinizə gəlib burada nələrsə düzəldəsi deyilik. Onlardan bunu istəyən də yoxdur və elə danışmasınlar, minnət də qoymasınlar. O tamamilə yalandır. Yəni biz onlardan nə yardım istəyirik, nə filan. Bu həm də onların öhdəliyidir. Avropa İnsan Hüquqları Konvensiyasının iştirakçısı Azərbaycanla yanaşı bütün başqa dövlətlərdir. Avropa Şurasının üzv dövlətləridir. Və bu həm də onların öhdəlikləridir. Və insan haqları öhdəlikləri, ona hüquqşünaslar, deməli, bu hamılıqla, hamının arasında olan öhdəliklər adlandırır. Yəni, bu fərdi öhdəliklər deyil. Məsələsində, Azərbaycan normal dövlət olsaydı, Azərbaycan da Avropa Şurasının başqa üzvlərində insan haqları vəziyyətini tənqid edə bilərdi. Haqqı var buna. Çünki biz bir təşkilatdayıq, necə olar ki, məsələn, mən riayət edirəm insan haqlarına, amma mən başqa həmin eyni təşkilatda üzv riayət eləmir. Dövlətlər bir-birinə qarşı şikayət də verə bilər Avropa İnsan Haqları Məhkəməsində. Bu, bir tək fərdi vətəndaşın şikayəti olmaya da bilər. Yəni, bu, Fransanın da, Almaniyanın da, Britaniyanın da Azərbaycanın olduğu kimi öhdəliyidir. Bizim iradımız ondan bağlıdır ki, həmin dövlətlər o öhdəliklərinə uyğun davranmırlar. Ona görə, yəni burada nə dövlət qurmaqla bağlı, nə xüsusilə yardım etməklə bağlı heç bir gözlənti belə yoxdur. Biz təbii ki, dövlətimiz də var, onu təkmilləşdirəcək, quracaq, islah edəcək, plan edəcək. Bu dövlət bu millətindir. Bu ölkənin sahibi bu Azərbaycan xalqıdır. Bəli. Söhbət öhdəliklərdən gedir. Ya gəlsinlər ki, Azərbaycan bir dəfəlik, məsələn, deyək ki, Avropa Şurasının tam hüquqlu üzvü deyil, tam hüquqlu üzvü deyil deməli, həm də tam öhdəlikli üzvü deyil və Azərbaycana bir çox öhdəliklərin icrasında güzəşdə gedə bilər. Ya da onda artıcıl olsun da, yəni hamılıqla o öhdəlikləri yerinə yetirək. Başqa gözlənti yoxdur və əslində burada xüsusi bir, təkrar edirəm, bir ümid də yoxdur. Avropa İnsan Hüquqları Məhkəməsi var, onun qərarı var, qərar qüvvəyə minib. O qüvvəyə minmiş qərar Azərbaycan üçün hüquq öhdəliklər yaradır. Amma gözlənti də bu deyil ki, yəqin ki, hansısa bir Avropa ölkəsinin nümayəndəsi gedib İlqar Məmmədovu həbs edəcək, deyilmi? Həbs edəcək. Həbsdən çıxaracaq, özür istəyirəm. Yox, təbii ki, haradan çıxıb bu gözlətlərə mən heç bunu anlamam. Kim deyir ki, getsin, çıxarsın? Pedro Agramont getdi, görüşdü. Ona kimsə xaric elədi ki, özündən çıxanda İlqar Məmmədovu özündən çıxar. Yox, mən açıq anlamıram belə gözləntiləri. Təbii ki, yox. Bunu edən qurum Azərbaycan hökumətidir və Azərbaycan hökuməti necə ki, biz qərbdən minnət gözləmirik, biz Azərbaycan hökumətindən də minnət gözləmirik. Qərar var, qüvvəyə minib əməl eləsinlər, onsuz da bir hissəsini icra edə bilər. Kompensasiyonu deyib, azadlığa bıraxılmaq ilə də bağlı icra edilsinlər də. Başqa nə var ki burada? Hakimiyyət İlqar Məmmədov həbsdə saxlamaqla nəyə nail olmaq istəyir kimi? Siyasi bəzi tərəflərini keçək bir qədər. Açığı, sağlam məntiqdən düşünəndə bunu anlamaq çox çətindir. Çünki nə İlqar Məmmədov şəxsən, nə real bir təşkilat kimi hökumətə heç zaman cinayət təqibi ilə və ya hər hansı bir baskı ilə bağlı bəhanə verməyib. Biz yarandığımız gündən dinç qanuna uyğun demokratik dünyəvi dəyərlərə sadiq bir təşkilat olmuşuq, bugün də varıb.
və bütün işlərimizdə də qanuna uyğun davranırıq. Heç kəsə bununla bağlı heç bəhanə də verməyim. Ona görə iqtidarın bizim təşkilata qarşı və onun sədri İlqan Məmmədova qarşı bu davranışı açıq deyim, bizi hazırlıqsız yaxalamışdır o zamanlar. Bəli. Çünki biz özümüzə qarşı belə bir şeyi gözləmirdik. Eyni zamanda bu proses uzandıqca biz də buna izah tapmağa çalışırdıq. Xoş niyyətli və sağlam məntiqli izahlar. Heç bir ağla batan argument gəlmir. Amma sonuçda ki, bu 2013-də seçki oldu. Bəli. Biz İlqar Məmmədovun namizədliyini verdik, imza topladıq. Bəli. Namizədini qeydə almaq istəmirdilər və almadılar da. Və Avropa İnsan Hakları Məhkəməsinin qərarında da yazıldı ki, bu məsəl İlqar Məmmədovun seçkilər öncəsi müxalif təşkilatın lideri kimi susturmaq məqsədi daşımışdır. Onda təbii ki, hər şey çox aydın oldu ki, bu iqtidar yaranmaqda olan yeni müxalifəti qarşısını almaq istəyir. Və onun da ən parlaq lideri İlqar Məmmədovdur. İlqar Məmmədov şəxsi hədəf kimi götürüb yeni müxalifətin, yeni nəslin təmsilçisi olan siyasi qurumun qarşısını almaq istəyir. Bizim üçün bu artıq tam aydın və oturuşmuş bir mənadır. Təbii ki, iqtidar desə, iqtidarın sorsanız deyəcək ki, bu belə deyil. Amma yəni, biz gördüyümüzü gördük, necə deyərlər. Mənamızı da çıxardıq. Seçkidən söz düşmüşkən, parlament seçkilərinə bir dairə üzrə seçkilər keçiriləcək Ağdaş seçki dairəsində və belə bir söhbətlər gəzirdi ki, İlqar Məmmədov apellyasiya məhkəməsinə qaytarılmaqla həm də onun bir növ hələ, yəni qərarı qüvvəyə minməmiş hesab olunur və o namizəd ola bilər. Və hətta bu barədə fikir mübadiləsi də aparılırdı. Və bundan sonra biz Şəki Apellyasiya Məhkəməsində İlqarın məhkəməsinin belə deyək, tez prosesi başlanıldığını gördük və qərarı da bir gün öncədən xəbər etdilər ki, sabah qərar açıqlanacaq. Bəlkə bu həmin seçkiyə görə imiş ki, İlqar Məmmədov təzədən namizədliyini versə diqqət mərkəzinə gələ bilər. Ola bilər. Bu da ola bilər. Ola bilər. Yəni, fikirləriniz nədir bu barədə tam olaraq? Ola bilər dediniz, mən dedim ola bilər. Yəni, qəti idi mi yəni, o dairədə namizədliyini vermək? Əlbəttə qəti idi, sənədlərini də vermişdi, ərizəsini də vermişdi və hətta ona ilkin qeydiyyatdan da keçmişdi. Yəni, dairə seçki komissiyasından bizə dedilər ki, gələb imza vərəqələri götürə bilərsiniz. Yəni, ciddi idi, əlbəttə ki, ciddi idi. Bu proseslərin, yəni İlqar Məmmədovun yenidən həbsdə saxlanmasının real hərəkatına təsiri necə olacaq? Yəni, bir ümitsizlik gətirəcəkmi, yoxsa əksinə daha da fəaliyyəti gətirəcək? Yox, heç bir ümitsizlik yoxdur realda. Bizim özlərimizin sayı da artır, bizim regional məclislərimiz qurulur, bizim partiya strukturlarımız qurulur. Partiya quruculuq prosesi gedir bir sözlə. Bəli, bəli. Genişlənirik. Heç bir qətiyyən, heç bir ümitsizlik yoxdur. Əksinə, İlqar Məmmədovun orada möhkəm olması real üzvlərini daha da ruhlandırır. Gözlənti həm də ona görə yaranmışdı ki, Erkin bəy, yəqin ki, siz də razılaşarsınız. Mart ayında verilən əf sərəncamı və bir neçə nəfərin azadlığa çıxması və daha sonra İntiqam Əliyevin Ali Məhkəmədən azadlığa buraxılması və yəni cəzasının şərti cəza ilə əvəzlənməsi və bundan sonra da söhbətlər gəzirdi ki, İlqar Məmmədov və Xədicə İsmayılovanın da işinə baxılacaq və onlar da şərti cəza da olsa azadlığa buraxılacaqlar və gözlənti də buradan yaranmışdı və bütün bunlar ona o baxımdan deyilir ki, hətta belə fikirlər də var ki, hakimiyyətdə bir yumşalma prosesi gedir. Cəmiyyətə qarşı, eyni zamanda siyasətçilərə qarşı və hakimiyyət bir növ öz siyasətini yumşaltmağa doğru gedir və artıq bundan sonra hər şey yaxşı olacaq. Amma İlqar Məmmədov prosesində biz bunun əksini gördük. Siz nə düşünürdünüz bu barədə və bundan sonraki proseslər barədə nə düşünürsünüz? İki hissə biləcəm cavabım. Bir hüquqşünas kimi deyim, bizim üçün əfdi, şərti azadlığa buraxmaqdır, tamamilə məqbul sayılmayan həll yollarıdır. İlqar təqsirsizdir, İlqar Məmmədov heç bir cinayət törətməyib, İlqarın orada saxlanılması ilk gündən qanunsuz və ədalətsizdir.
Ona görə ona nə əf, nə amnistiya, nə də şərti azadlığa buraxılmaq düşür. Hı-hı. O, tam bəraət haqqına malikdir adamdır və ona tam bəraət verilməlidir. Bütün haqlarının bütövlükdə bərpası ilə bağlı. Üzr istəyirəm, fikrinizi davam etdirərsə, amma bir qədər ayrı seçilik olmadı. Çünki olmadı mı? Çünki digər siyasi məhbuslarda da... Siz İlham Məmmədovdan soruşdunuz. Təbii ki, yəni, o baxımdan deyim sizə, Tofiq Yaqublun vəziyyəti lap bu prosesdə çox tragikomik oldu. Çünki Tofiq Yaqublu əff edildi, bilirsiniz. Amma onun əff edildiyi zaman artıq onun barəsində hökm qüvvədən düşmüşdü və o yenidən təqsirsiz bir şəxs sayılırdı. Təqsirləndirilən şəxs, yəni onun cinayətkar deyildi həmin anda. Amma təqsirləndirilən şəxs, yəni təqsirsiz bir şəxsi əff etmək, bu çox bir parodik bir vəziyyətdir. Hə? Yəni bu nonsensdir. Eləcə də başqaları təbii ki. Amma əff olmuş şəxs kimi, eyni zamanda təqsirləndirilən şəxs olaraq yenidə məhkəməyə cəlb olunmuşdu. Yəni, bu, qərarın da sözsüz ki, ona bir təsir olmadı. Deyirəm də, yəni bu məhkəməni, haqqı, ədaləti ələ salmaqdır. Bu şəkildə baş verənlər o məhkəmədə budur, qısa cavab. Siyasi tərəfinə gəlsək bu məsələni. Hakimiyyətdə yumuşalma təbii ki, var. Biz bunu başqa örnəklərdə görürük. Buraxılmış məhbuslar var. Nə bilim, ölkədən çıxma ilə bağlı bir çox adamın üzərindən qadağa götürüldü, bir çox adamın bank hesabı açıldı. Eyni zamanda onların barəsində cinayət işləri dayandırıldı ya bağlanıldı. Yəni bu qeyri hökumət təşkilatları ilə bağlanıldı. Eyni zamanda məsələn sivil toplum platforması kimi var, yarandı və onu hələlik ən azından ciddi bir maniyyə törətmirlər. Yəni, var, hiss olunur nəsə. Amma, məsələn, Xəcə İsmayılova kimi, Xəcə İsmayıl və İlqar Məmmədov kimi açar adamlarla bağlı görünür, hələ bazarlama gedir. Hökumət onları saxlayıb daha önəmli alver üçün qərblə nəsə var aralarında da onu bilmirəm. Bilmirsiniz? Yox, təbii ki, bilmirəm. Mən gümanınız da yoxdur. Yox, gümanım elə budur ki, çox önəmli məsələlər var ki, onlar hələ razılaşdırılmayıb qətlə və Azərbaycan hökumət arasında. Və İlqar Məmmədov və Xadicə İsmayılı hökumət belə kozur kartları kimi saxlayıb, açar figur kimi. Amma Xadicə İsmayılovanın bir mövqeyi olmuşdur. Əfvdən sonra, yəqin ki, xatırlayırsınız, bir yazı göndərmişdi eyni zamanda. Sözsüz ki, yəqin ki, həmin mövqeyi İlqar Məmmədov da bölüşür. O deyirdi ki, bizdən siyasi alver predmeti kimi istifadə etməyin. Hətta bunu tək hakimiyyətə deyil, onlarla üzvə oturan qərb dairələrinə də bir mesaj kimi göndərmişdi. Elə, biz də, məsələn, hələ Xadicə İsmayılov o zaman azadlıqdaydı bir çoxları. İlqar Məmmədov 4 fevral 2013-də həbs olunandan sonra, təxminən bir həftə sonra biz o zamanki Amerika səfiri Morningstar-la görüşdük. O da soruşdu ki, vəziyyət necədir olub. Biz də ona ilk sözümüz də bu oldu. Bax, bizim başımızın üstündə bazarlama yapmayın. Yəni, İlqar Məmmədov, real sizin üçün alver mövzusu deyil. Amma bunu deməklə olmur deməli? Yox, deməklə olur. Elə deməklə olur ki, onlar hələ də həbsdədirlər. Deməklə olur ki, onlar prinsipial olaraq... Amma özünüz deyiniz ki, bazarlama gedir. Ya, bazarlama gedir. Amma məsələn, onda ki, biz o bazarlamanın içində deyilik də. Yəni, onlar öz aralarında nə danışırsa, nə eləyirsə, o bizlik deyil. Onun məsuliyyəti bizim üzərimizdə deyil. Təbii ki, nəticəsini biz görə bilərik. Bizə təsir ola bilər. Ya sərtləşəcək hökumət bizi də həbs eləyəcək, ya yumşalacaq, İlqar Məmmədovdan Xəcə İsmayılı buraxacaq. Amma bizim o məsələdə vicdanımız təmiz olacaq ki, biz o bazarlamanın içində deyilik. Çünki şəxsən biz onlarla anlaşmırıq bu məsələdə. Bundan sonraki proseslərlə bağlı sualımın ikinci hissəsi. Nə düşünürsünüz? Necə olacaq ölkədəki vəziyyət, ölkə daxilindəki vəziyyət və bütün bu məhkəmə proseslərinin, belə deyək, siyasi məhbus məsələlərlə bağlı? Onu mən deməyə çətinlik çəkirəm, çünki əvvəlki sualınıza verdiyim cavablarda da gördüyünüz kimi istənilən ehtimalı istisna etmirəm. Sərtləşə də bilər, yumuşala da bilər. Açığı, bundan daha çox sərt olacağını, olmayacağını güman etməyə əsaslar daha çoxdur. Çünki neft pul azalır, borclanmaya girir hökumət, bir sıra regional təhlükələr artır, qərbin dəstəyinə ehtiyacı var.
Yəni bunun buna əsaslanaraq güman etmək olar ki, daha əvvəlki baskılar olmayacaq, amma bu sadəcə bir gümandır. Ümidlənməyək və özümüzü aldatmayaq. Baskılar ola bilər, sərtləşmə də ola bilər. Amma hər halda yəni insan həmişə daha yaxşını arzulayır. Və siyasətdə olmanın mənalarından biri də budur ki, daha yaxşı olması üçün çalışmalısan. Sən siyasətçi kimi seçiciliyə, vətəndaşa bədbin övqat oyatmamalısan onda. Yəni, özün bədbinsən, sən niyə çıxmışsan onda siyasətə? Təbii ki, biz bədbin deyilik. Amma belə aşırı nik bildiyimiz də yoxdur. Yəni. Hakimiyyətin yumşalmasına bağlı belə bir fikirlər var ki, hakimiyyət həqiqətən də yumşalmaya getmək istəyir, amma hakimiyyətin içindən hansısa bir əl bu yumşalmaya mane olur və hansısa bir maraqları güdür. Ola bilər. Bu cür hakimiyyətlər heç vaxt monolit olmur. Baxmayaraq ki, ictimaiyyədə hamı hesab edir ki, bir adamdan asılıdır. Bu belə deyil. Heç zaman da tarixdə belə olmayıb. Təbii ki, qruplar da var, mənafə qrupları da var. Onlar maraqları toqquşur. Onlar da öz oyununu qurmaya çalışır. Pul azaldıqca bunu daha aydın görmək olur. Və bizə dəyən zərbələr o yuxarıda gedən mübarizənin periferik nəticələridir. Əsas dava yuxarıda gedir. Həll edici məqamda kim hansı gedişi eləyəcək onu deyə bilmərəm. Amma aydın görünən odur ki, o proses gedir. Təşəkkürümü bildirirəm Elçin bəy. Studiyamıza gəldiyiniz üçün və suallarımızı cavablandırdığınız üçün ümid edirik ki, yaxın zamanlarda biz İlqar Məmmədovu və digər bütün siyasi məhbusları da azadlıqda görəcəyik və onların özü ilə ölkənin gələcəyi barəsində söhbətlər aparacaq. Təki, çox sağ olun. Mən də o arzunu təkrarlamaq istəyirəm ki, bütün siyasi məhbusların istisnasız baxmayaraq ki, o dinidir ya dünyəvidir, hamısının azadlığa çıxmasını arzulayıram. Və hətta bir vətəndaş kimi tələb edirəm. Təşəkkürümü bildirəm. Qonağımız Real İdarə Heyətinin üzvü Erkin Qədirli idi. Biz Erkin Qədirli ilə İlqar Məmmədovun son məhkəmə prosesi barəsində və ölkədəki baş verən bir çox siyasi proseslər barəsində danışdıq. Aktual verilişi burada işini yekunlaşdırır. Növbəti görüşlərə dək salamat qalın. Sağ olun.